Bizim verilişin əsas məqsədi ondan ibarətdir ki, azarkeşləri biz klub rəhbərlərinə, federasiya rəhbərlərinə yaxın edirik. Necə yaxın edirik? Suallarını çatdırırıq onlara. Onlar isə cavablandırırlar. Cavablar təbii ki, qanidən olur, bəzən yayınırlar. Biz də efirdə dərhal deyirik ki, filan suala siz cavab vermədiniz. Ən yaxşı sualı verən azarkeş klub tərəfindən, məsələn, Qarabağ tərəfindən Qarabağın forması verildi. Sabah hansı bir klub tərəfindən forma ola bilər, top ola bilər. Artıq o öz seçimidir. Yəni belə bir hədiyyə təqdim edirik ki, azarkeşlər həm maraqlı olsun verilişə, həm hədiyyə qazansınlar, həm sual versinlər, həm də verilişi özününki hesab etsin. Çünki onların verdiyi suallar da orada səsləndirilən. Biz artıq bir neçə səhifələr var və artıq öz səhifəmiz də bu yaxınlarda fəaliyyətə düşəcək. Hələ ki, bizə yaxın olan və daha doğrusu həmən kluba, həmən federasiyaya yaxın olan səhifələrin adminlərinə xahiş edirik. Onlar da paylaşırlar. Öz şəxsi səhifəmdə də paylaşıram. Verilişimizin artıq səhifəsi var. Orada da paylaşım edəcəklər. Videolarımız oraya yüklənəcək. Ən əsası isə təbii ki, İdman TV-nin rəsmi səhifəsini, Facebook səhifəsini və Instagram səhifəsini izləsinlər. Orada bizim anonslarımız, videolarımız mütəmadi olaraq paylaşılır. Hətta sualları orada yaza bilərlər, oradan da götürə bilərik. Yəni, məhdudiyyət yoxdur. Kimi istəyirsə azarkeşlər, bizim qonağımız olur. Bunu azarkeşlər seçir, biz yox. Ən çox belə deyək, müraciət olunan qonaq kimin olmağını istəyirlərsə, biz həmən şəxsə müraciət edirik ki, azarkeşlər bizim verilişdə sizi görmək istəyirlər. Razılaşır, çəkirik. Razılaşmır, efirdə deyirik ki, razılaşmadı. Bu bir film olacaq, hesab edin. Araşdırma filmi. Yəni, bir şəxsiyyətin necə klub rəhbəri olmasından, nə işlər gördüyündən, görəcəyindən, rəhbərliyi etdiyi federasiya və kluba nələrlə üzləşdiyindən, çətinlikləri olub, olmayıb, gələcəyə planlarından, hətta bəzi suallar ola bilər, biz bir sirri açım efirə getməmiş, uşaq futbolundan bağlı, akademiyayından bağlı futbolda verdik, klub rəhbərliyi Əmrət Çəlikəl, daha doğrusu klubun direktoru, o suala cavab verdi. Nə cavab verdi, onu verilişi izləyəndə biləcək. İdman sahəsi bir balaca fərqli bir sahədir. Orada azarkeşləri aldatmaq və yaxud da zəif olmaq mümkün deyil, dərhal bilirlər. Digər sahələrdən üstünlüyü budur. Hər hansı bir veriliş ola bilər sosialda nə iləsə bağlı bir mövqeyi olsun, amma idman sahəsində maraqlanan azarkeş hər şeyi bilir. Çox diqqətlidirlər, aparıcıya xüsusən diqqət yetirirlər, qonağın dediyi sözə və onları razı salmaq heç də asan bir iş deyil. İdman direktor. Salam, hər vaxtınız xeyir olsun. İdman dedektivi verilişi efirdədir. İlk qonağımız isə Qarabağın direktoru Əmrah Çəlikəldir. Salam, hoş geldin. Qarabağ torpaqlarını, Qarabağın Azərbaycana ait olduğunu anlatabildik. Maliyyə baxımından indiyənə kimi bizim istədiyimiz və razı sala bilmədiyimiz futbolcumuz olmayıb. Bizim hədəfimiz həmişə ən yuxarı olur. Bütün maliyyə hesabatlarımızı AFFA ilə də bölüşürük, UEFA ilə də bölüşürük. Bu bizim finansal sırrımız olaraq qalır. Çılgıncasına sevindik. Hatta sevindiğimizdən hakimin sərf qərarını bilə görməmişdik. Kişiyə maaşı, tanıma, yaşı sorulmadı. Böyle güzel işlərə ehtiyac olduğunu fikirləşirəm. Tam idman dedektivi kimi geldiniz.